Salam değerli izleyicilerim, bugün sizlerle bu tortun hazırlanmasını paylaşacağım. Kanalıma abone olmağı, videolarımı beğenmeyi, paylaşmağı ve kaydetmeyi unutmayın ki kanalım daha da büyüsün sizlerin desteğiyle Allah'ın izniyle. Bu tort ballı tort tərkibiydi, ama üzerinin dekoru bu cür idi. Mən ballı tortun tərkibiyle ama müxtəlif dekorlu tortlar hazırlayabilirim. Kanalımda da bir neçəsini paylaşmışam. Bu tortun çəkisi 1 kilogram yarım idi. Videonun altında 1 kilogram yarım tort için lazım olan ərzaqların hamısını qeyd edəcəm. Baxıb edersiniz. İlk önce başlayırıq tortun dekorlarını hazırlamağa. Saat, pul kisəsi və maşın açarı hazırlayacağım. Gördüyünüz kimi saatın deməli, yumru hissəsini bu formada hazırlayıram. Qara, üstündən ağ və kənarları ağ. Kənardakı ağ hissəyə qızılı toz ilə bəzəyirəm, qızılı toz vururam. Qızılı tozu mən duru yağı ilə istifadə edirəm. Artıq demək olar ki, saatın yumru hissəsi hazırdır. İndi isə saatin kəmərlərini hazırlayırıq. Bu formada hazır edirəm. Ölçülər bir-birinə uyğun olmalıdır təbii. Siz mənim necə hazırladığımı izləyin. Vacib məqamlar olanda mən sizlər üçün səsləndirəcəm. Onu da qeyd edeyim ki, bütün elementleri bir-biriyle su ile yapıştırırıq. Yani su ile yapıştırırıq, ama çok düzü su ile, yani çok az su ile yapıştırırıq. Çünkü onu biz su ile yapıştırmasak sonra kopar bilər. Ama yine de her ihtimala karşı saatte tortun üzerine yerleştirirken ihtiyatlı olun. Yani kopmasını nəzərə alın, kopa biləcəyini nəzərə alın. Living life every day, late at night, not okay, all I want and I pray. Bütün detalları önceden, en az 1-2 gün önceden hazırlamaq lazımdır ki, yaxşı qurusun, tortun üzərində səliqəli dayansın. Ümumiyyətlə, şəkər xəmirində olan bəzəkləri 1 gün önceden, 2 gün önceden hazırlayın ki, kremin üstündə onu qoyarkən su salmasın və forması pozulmasın. Və ümumiyyətlə, şəkər xəmirinin markasından da asılıdır. Mən işlətdiyim heç bir şəkər xəmiri və şəkər xəmirinin hazırladığım fiqurlar heç vaxt kremin üzərində pozulmur və formasını itirmir. Və bu formada tortumuzu kremləyirik, krem şantını istifadə edirəm, videonun altında yazaram nə qədər krem şantı lazım olur. Ümumiyyətlə, hər ölçülü, diametrli tortlar üçün krem şantilərin miqdarını yazacağım sizlər üçün, yəni nə qədər krem hazırlamaq lazım olduğunu. Kremin kıvamı çox önəmlidir, tortu düzləşdirərkən çox yumuşaq krem yaxşı forması saxlamaz, çox bərk kremi kremlədikdə yaxşı olmaz, spatulaya yapışar, tortun formasını pozar, yəni biskvitə yapışır və biskvitlə birlikdə qopur. Çox sərt krem və çox sərt kremli kremlədikdə sonra çatlayır. Yorumu da düzləşdiririk. It's different for everyone. Some of us need work, others need fun. Some of us need purpose to overcome. But try to do what you love when it's said and done. 'Cause there's so many differences in each of us. Trust your gut, it can show you what you want. Living life, every day, late at night. Not okay, all I want. Tortun kənarını alt hissədən belə bir naxışla, qəlibdən çıxartdığım naxışla qapayıram. Qapamasanız da olar, amma daha səliqəli görünür tortun kənarını belə qapadıqda. In the mirror, so foggy, but I've never seen clearer. I don't really think anyone can save me, and honestly, I'm not really sure I want saving. I like to be my own worst enemy. There's no saat, pul kisəsi ve maşın açarında tortun üzerine yerleştirip rəqəmi də yerleştirdik ve beləcə tortumuz hazırdır. Sizlerle bütün detalları bölüşmeye çalıştım. İnşallah ki faydalı olar. Önceden teşekkür ederim videomu izlediğiniz için, desteği olduğunuz için. Ne sualınız olsa buyurun yazın. Gördüğüm ilk məqamda cavablandırmağa çalışacağım. Hələlik Allah'a emanet olun. Her birimiz. Living life
Stuck between a rock and a hard place. Do I work hard or live at my pace? You're only